Bu dəfə aprel döyüşlərində şücaət göstərən qəhrəmanlarımızdan danışacağıq. Hadisənin canlı şahidləri studiyamızda nələr açıqlayacaq? Qəhrəmanlarımızın ailələri şəhidlərimizlə bağlı xatirələrini bizimlə bölüşəcək. Sabahınız xeyirli olsun. Ekranlara yaxın əyləşin ki, hadisələrin təfsilatını daha yaxından öyrənəsiniz. Birazdan. Studiyamızın qonaqları elə həmin 4 gün ərzində gedən döyüşlərdə iştirak edən hərbiçilərimizdir. Xoş gəlmisiniz. Beləliklə ki, qonaqlarımızı təqdim eləmək istəyərdim əziz tamaşaçılarımız. Polkovnik leytenant Ruslan Hacıyev, xoş gəlmisiniz. Kapitan Rauf Musayev, xoş gəlmisiniz. Kiçik Çavuş Tahir Misrixanov, xoş gəlmisiniz. Və baş leytenant Rəşad Şükürov. Hər birinizi salamlayıram, xoş gəlmisiniz. Çox şadıq sizi bu studiyada görməyimizə, doğrudan bizim fəxirlərimizsiniz. Və mən istəyirəm ki, bizim əlbəttə ki, tamaşaçılarımız, geniş tamaşaçılarımız, tamaşaçı kütləsi bir daha sizi tanısı, bizim qidlərimizi, qəhrəmanlarımızı. Amma bundan öncə mən istəyərdim ki, bir monitora nəzər yetirək, bir sujetimiz var, ondan sonra isə davam edərik. Buyurun. Onların ən böyüyünün təvəllüdü 1972. Ən kiçiyinin isə 1997 idi. Ölüm tarixlərinə qədər hər iki təvəllüdün cəmi isə sadəcə 63 ilidir. Yəni öləndə onlardan kimisinin 44, kimisinin isə cəmi 19 yaşı vardı. Nəticə isə belə deməyə əsas verir. Kişiliyin və qəhrəmanlığın yaşı olmur. Mərdlik, igidlik, qorxmazlıq kimi hisslər onların yaşından və başından daha böyük, daha güclü olur. Bu hiss onları vətən adlı məmləkətlərinin ən uzaq nöqtələrindən belə çağırıb bir araya gətirir. Onları isə 2016-cı ilin aprel döyüşləri bir araya gətirdi. Onların olduğu yerlərdə miskinlərə, cılızlara, qorxaqlara yer olmadı. Onlar son ana qədər, hətta son andan sonra belə məğlub olmadılar. Onları məğlub edilməz edən vətən, başqa sözlə desək, ana, bacı, ata, övlad, yaxın uzaq doğmalar oldu. Anasını, bacısını, sevgilisini, xanımını, övladını, bir sözlə vətənini isə heç bir qəhrəman ələ verməz, ucuz tutmaz, satmaz. Bütün bu sadaladıqlarım isə müharibə adlı vəhşətdə özünü açıq-aşkar göstərir. Və yalnız bir həqiqəti dərk edənlər qalib olur. Döyüş bitməsə də, əmr yarımçıq qalsa da, yalnız əsl döyüşçü sona qədər öz qalibiyyətini qoruyur. Redaktorunuz Mintayç xanım, təşəkkür bildirmək istəyirəm. Doğrudan da çox gözəl fikirlər bildirmişsiniz. Minnətdarım sizə. Və doğrudan da hər zaman deyilir və bugün də bir daha xatırlatmaq istəyirik ki, doğrudan da şəhidlər ölməz, vətən bölünməz. Doğrudan bizim qürur günümüzdür. Və mən bir daha istəyərdim ki, Ruslan bəy, qaydaq bir il öncəyə, aprel hadisələrinə. Məlumdur ki, döyüşlər aprel ayının birindən ikisinə keçən gecə başladı. Bu döyüşlərdə təbii itkilərimiz oldu. Amma bu döyüşlər bizim həm hər tariximizdə, həm də qəhrəmanlıq səhifəsi kimi yazıldı. İstəyərim, bax, o günlərə qaydaq, bir oradan başlayaq. İlk döyüşlər hardan başladı? Əvvəla çox sağ olun ki, bizi dəvət eləmişsiniz studiyaya. Birinci növbədə Azərbaycanın Suriyyənin uğrunda şəhid olanların Allah qəni qədər rəhmət eləsin. Düzdə, aprel döyüşlərindən bir il keçməsinə baxmayaraq, aprelin birindən içinə keçən gecə düşmən kəşfiyyat təxribat qruplarının talış istiqamətində bizim mövqeylərin qəfil hücumuna məruz qaldı. Bəli, qəfil hücumuna gecə radələrindən etibarən. Buna baxmayaraq, Azərbaycan Silahlı Qüvvələrinin əskəri hər zaman olduğu kimi bütün mövqeylərində ayıq-sayıq düşmən təxribat kəşfiyyat qrupunun qarşısını aldı və düşmənin geri çəkilməsinə özlərinin qoyub texnikalarını, silahları qoyub qaçmağa məcbur etdilər. Bir ona iləri gəlir ki, bizim Azərbaycan ordusunun yetişməsində
Bunu qeyd eləyək ki, Ulu Öndərin böyük bir rolu var. Yəni, biz nəzər salsaq, 1969-cu ildə Mərkəzi Komitənin birinci katibi seçiləndə Ulu Öndər 1971-ci ildə Cəmşid Naxçıvan Skladına İbtidai Hərbi Məktəbin təməlin qoydu. Bu da ki, seslərin məkanında böyük bir səs küyə məruz qaldı. Amma bugünkü gündə hər bir dövlətdə ola bilər ki, müasir silahlar olsun, texnika olsun. Amma bunların idarə edilməsə potensial lazımdır. Müəyyən kadr sistemi lazımdır. Bugünkü gündə ordu quruculuğunda gözəl potensial gedir. Orduların inkişafında, texnologiyanın inkişafında, hərbi kadrların yetişdirilməsində və səpərvərliyin yüksək səviyyəsində təşkil olunub aparılır. Və bunun nəticəsindir ki, aprel döyüşləri ərzində Cənab Nazirin kadr sistemində yenidən düzənləmə nəticəsində hal-hazırda Azərbaycan ordusunun sərkərləri, generalların müntəzəm idarə etmə sisteminin mükəmməl olması nəticəsində bölmələrdə əskərlərin və zabitlərin mütəmadi olaraq döyüş və səfərbərlik hazırlığına məşğul olması, mənəvi-psixoloji vəziyyətin yüksək səviyyədə olması ki, heç bir an gözlənilmədən gecə saatlarına düşmənin əks-kəşfiyyat qruplarının basqınını ala bildi. Bu da onu göstərir ki, bu bizdə Azərbaycan ordusu güclüdür və regionda ən qüdrətli ordulardan biridir. Düzdür, döyüş itkisiz olmur. Allah onlara qəni qələ rəhmət eləsin. Ruhları şad olsun. Mən təsəvvür edirəm ki, aprel döyüşlərində bir haqqı qeyd elədiyim kimi, kütləvi informa vasitələrində mən oxudum ki, Ermənistan Silahlı Prezidenti qeyd etmişdi ki, Talış-Madagiz istiqaməti Ermənistan Respublikasının yarılmaz bir səngərdir. Və 20 il öncə oturulan bir mövqeyin günü-gündən bərk edilməsi, mühəndis cəhətdən hazırlanması, bütün şəxsiyyətin yerləşməsinə baxmayaraq, 4 gün aprel döyüşləri onu göstərdi ki, Azərbaycan silahlı qüvvələrinin qarşısında nəinki 20 il, 40 ildə belə hasar sözsələr onun qabağına alınmazdı. Və bu baxımdan da aprel döyüşləri ərəfəsində biz onu gördük ki, bizim əskərlərimiz o qədər vətənpərvər hissində, o qədər vətən sevgisində tərbiyələnib, ruhlanıb ki, bu birinci növbədə Azərbaycan xalqının anaların qarşısında biz baş əyirik. Ki, onları gözəl tərbiyə edib və onları vətəni sevdiriblər. Biz komandirlər də onları ancaq hərbi texnikanın öyrədilməsi ilə məşğul olur və düzgün istiqamətdə öyrədirik. Bu da təbii ki, bizim rəhbərliklərin, komandirlərimizin səyi nəticəsində. Bu aprel döyüşləri bir daha onu göstərir ki, zaten ki, erməni həmin mövqeylərdə durub, o bizim torpaqlarımızdır. Tarixi bu ermənilərin torpağı olmuyor. Həmin torpaqları biz göz gözə gördük ki, ermənilər öz müasir silahlarını atır. Çıxıb qaçır gedir. Və acınacaqlı bir... Ölülərini aparmalı. Bəli. Yəni bizim əsirləri, bir onu qeyd etmək istəyirəm ki, bizim hətta nəinki dirilərini əsgərlərimiz, bizim öz ölülərimizə belə böyük hörmətimiz var. Həmin ərəfədə bizim şəhid olanlar yenə deyə qeyd eləməsəm, qəni qədər rəhmət eləsinlər, ruhları şad olsun. Biz onların orada qalmasına belə imkan vermədik. Yəni, onlar hətta öz əskərlərinin həmin cəfə böyük qaçmamaqdan ötürü zəncirlə, qandalla silahın arxasına bağlıdır. Yəni, bu dərəcədə bu onu göstərir ki, bir daha özləri onu sübut edirlər ki, bu torpaqlar onların deyil. Əgər torpaq sevgisi olan bir ordunu, bir dövlətin öz torpağında hər zaman ölməyə, öldürməyə və şəhid olmaya hazır olmalıdır. Çox sağ olun, Ruslan bəy, bu gözəl fikirlərinizə görə çox minnətdarım. Doğrudan da qürur hissi duyuruq, şərəf hissi duyuruq ki, bizim belə hərbiçilərimiz var, qəhrəmanlarımız var, sizin kimi. Bax, hal-hazırda biz burada rahat əyləşmişiksə, biz ona görə rahat əyləşmişik ki, bizi qoruyan hərbiçilərimiz var və bir hərbiçi bacısı olduğumu kimi demək istəyirəm ki, doğrudan da o həyəcanı, o hissləri mən də yaşayıram və nə qədər qürurlu hissdir ki, o oradadır, amma mən bilirəm ki, rahatam ki, doğrudan da çox gözəl qayğı var bizim əskərlərimiz. Hərbiçilərimizə qarşı və hər bir şərait də yadılı və inşallah doğrudan da zaman gələcək biz torpaqlarımızı alacaq. Necə ki, biz sübut elədik ki, 4 gün ərzində, elə deyilmi, Rauf bəy? Yəni, 4 gün ərzində sübut elədik ki, biz hansı nələri edə bilərik, bəli. Gün ərzində ölkədə çox hadisələr olub. Ən son xəbərləri biz sizə qərbdən, şimaldan, canıbdan, arandan, şimal qərb bölgəsindən. Bir sözlə ölkənin dörd bir yanından çatdırırıq. Biz vaxtımızı dəyişdik. Bundan sonra ölkə xəbər 16:30-da deyil, saat 17:00-da yayımlanacaq. Yeni vaxtımızı unutmayın, yoxsa ölkədən xəbərsiz qalarsınız. Talk 2.
Keskin keçmiş həyat yoldaş haqqında iddiaları sizi dəhşətə gətirəcək. Bütün hamısı bilirmiş ki, bunun telefonu var. Hamısı kim? Qonşular, nə bilim, bacılarım bilirmiş, ma demirmiş. Bu nömrələrlə o haradan danışırmış? Rəng elədi, biri ilə Şəmkirə düşdük, dedi ki, arvadın deyir ki, mənə al, canım, ciyarım haradasan, təksənsə yanağa gələk. Bax, belə mesajlar var. Dedim kızım, səni kim yoldan çıxardın, ma de. Sən bu yoldan gəlçək. Müəmmalı hadisənin təfərrüatları. Bugün saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Nə qədər ki səhətimizdə problemlər var, heç zaman həyatımızda doğru düzən qura bilmərik. Azərbaycanda da bir çox insan bu problemi yaşayır. Qadınlarda daha çox, amma kişilərdə də özünü göstərən problem. Ayaq damarlarının genişlənməsindən danışacağıq. Varikoz deyilən problem niyə yaranır? Bu xəstəlik necə müalicə olunur? Bütün suallara peşəkar, mütəxəssis qonağımız cavab verəcək. İnsan sağlam olanda səhhətinin dəyərini anlamır, amma istənilən xırda bir tibbi problemdə çarə axtarmağa başlayır. Həmi bizə lazım idi, həmi də elə vətənə lazım idi elə oğul. Vətənə lazım inqilabın yaratdığı və yaşatdığı tarix. Qoy vətən sağ olsun, vətən qoy, başın həmiş olca tutsun. Vətənin başını ucaldan oğlun düşmən qarşısına çəkdiyi qorxu səddi. Həqiqətən də inqilab düşmənə çəpər oldu. Düşmənə çəpər olub. Ölümün ən alisi ilə Tanrıya qovuşan Kapitan İnqilab Quliyev. Evlad etkisi ilə barışardım və barışıram da, ancaq dost etkisinə dözəmdim. İnqilab mənimlə yaxın dostumdur. Bir şəhidin əbədiyyət dastanı 4 aprel. Vaxtı biz deyirik ki, yüksəkliklər alındı. Bir yüksəklikdən çox vaxt danışırıq, Lalətəpə yüksəkliki. Evet. Amma bilmədiyimiz bəzi məqamlar da var ki, yəni çox o məqamları toxunmuruq. İstəyirəm ki, biraz o haqda da siz danışasınız. Çox sağ olun ki, bizi dəvət elədiniz. Bütün şəhidlərimiz Allah rəhmət eləsin. Yaralılara uzun ömürdən sağlıq, Allah şəfa versin. Və çox üzr istəyirəm, Rafiq, mən bildiyimə görə siz də yaralanmışdınız. Bəli, bəli, yaralanmışdım. Ən əsas, onu demək istəyirəm, aprel ayından bir il ötür. Düşmənin diversiya qrupları təxribat törətmək üçün talış və talış istiqamətinin bir neçə hissəsindən onlar hücuma keçdilər və biz yəni, bilmirdik, öz fəaliyyətimizdə idi, hərə öz fəaliyyətində idi, hərə öz şəxsiyyəti ilə düşmənin qarşısına aldıq və onları biz öz torpaqlarımızdan əksənməklə çıxartdıq. Yəni, onları məhv etdik, onların bir neçə obyektini, olan texnikasını, hamısını məhv etdik, bəli, əldə etdik və götürə də bildik, bəli. Və talış yüksəkliyini biz götürdük, çox hissəsi yəni, ələ keçirdik, yəni o götürdüyümüz hissələrdən bütün düşmənin yerdə qalan bu madagi istiqaməti, talış istiqamətinin arxa hissəsindən, yəni hamısı bizim nəzarətimiz altındadır. Necə ki, Topqara qoyununda onlar nəzarət eləyə bilirdilər, məsələn, dincə əhaliyə qarşı sayğısızlıq göstərdilər. İndi hal-hazırda onların kəndləri bizim nəzarətimiz altındadır
Amma düzdür, təbii ki, biz müharibəni aparanda hərbislərini aparırıq. Yəni, biz dinc əhali ilə aparmırıq. Yəni, onların ən əsası odur ki, bayaq Rusan mənim qeyd elədiyi kimi, onlar məsələn şəhidlərinə, onlar məsələn yaralılarına yəni, saygı göstərmədilər. Qaçdılar, getdilər, texnikası qaldı. Yəni, bu belə bir şeylər oldu. Amma bizdə məsələn şəhidimizə biz necə təəssürat yaratdıq, necə ona münasibət yaratdıq və yaxud yaralımıza. Bəli, bəli. Hətta dinc əhalimiz də onun kimi, yəni mən Bakıda qostalda olanda görürdüm ki, hər kəs gəlirdi, bəli, dedim, bəli, hər kəs yəni gəlirdi, tanıdığımız, tanımadığımız, bəli. Və insanlarda çox ruh yüksəkliyi var idi. Bayaqları bir sual verdilər ki, düşmən bizim hansı texnikamızdan qorxur? Mən dedim, bizim bir texnikamız var, o da bizdə olan ruh yüksəkliyindən. Onlar hədsiz dərəcə həqiqətən qorxurlar. Yəni, bizdə elə bir vəziyyət yaranmışdı ki, hər kəs can atırdı ki, düşmən ölürsün. Hər kəs can atırdı ki, məhv etsin. Yəni, qaçım, qorxum, elə bir söhbətdə həqiqətən yox idi. Yəni, bununla da mən fəxr edirəm ki, yaşlar az olsa, gənc əsgərlərimiz olsa, hamısı fərəhlə vuruşurdular. Doğrudur, Rauf bəy. Məsələn, yenə də qeyd eləmək istəyirəm ki, əvvəllər biraz çətin idi, məsələn, haradasa yığışmaq, fikir mübadilə eləyəsəm. Bu sosial şəbəkələrdə, Ruslan bəy, hər kəs bunu bölüşürdü və doğrudan görürdüm ki, nə qədər insanlar bir-birinə ruh yüksəli verir, nə qədər bir-birinə dəstək olurlar, hamı deyir, gedək. Yəni, mən bildiyimə görə çox könüllülər də olub. Yəni, bildiyimə görə çox könüllülər gəliblər ki, vuruşmaq istəyirik. Bəli, bəli. Yəni, bizdə bir şey, xoşbəxtçiliyimiz ondaydı ki, düşmən tərəfində, yəni orduda vuruşan adam tapılmadığına görə, məsələn, onların qocaları var, indi o, məsələn, adam gətirilən, muzlu və digərləri, onlar vuruşdururlar. Amma bizdə isə polislərimiz qarşısını alır ki, dinc əhalimiz gəlirdilər ki, yəni vuruşmağa görə, yəni çox sayılı adamlar gəlirdi, qoymurdular ki, yəni hələ öz təminatımız var, həqiqətən, məsələn, yardım göstərən, məsələn, qurumlar var idi ki, nəsə, amma bizim cənab nazirimiz, yəni dedi ki, ehtiyac yoxdur. Bəli. Yəni əsas olan deyərik ki, cənab Ali Baş Komandanımız yəni elə bir şərait yaradıb ki, hər bir kəsin təminatı da yerindədir, silahımız da yerimizdədir. Əsas odur ki, biz vuruşa bilək. Doğru. Yəni hər bir şəraitimiz var. Yəni əsas bu qədər. Bəli. Yəni bunları deyə bilərik. Davam edəcək və bir daha bütün şəhidlərimizə ruhu şad olsun. Doğrudan da onlar ölməzdilər, onlar şəhiddilər və doğrudan da onların yeri tam başqa yerdədir, cənnətdədir. Və mən istəyərdim ki, Rəşad bəy, elə deyilmi, Rəşad bəy, istəyərdim soruşan, bax, o döyüşlər gedən Ərəfədə, siz hansı bölgədədiniz, hansı istiqamətdədiniz? Lələ Təpə istiqamətində idim, Lalə İlahi Təpə istiqamətində bəli döyüşlərdə idi. Bax, bayaq Rauf bəy də qeyd elədi ki, çox önəmlidir ki, ruh yüksəli olsun. Elə deyilmi, yəni hər bir şey ola bilər, texnikada ola bilər, amma əsas orada ruh yüksəkliyi yoxdursa, yəni ki, bunları heç nə əldə eləmək olmaz. Bax, necə idi oradakı vəziyyət? İstəyərdim, bax, bu haqda danışaq. Çünki siz onların canlı şahidi, siz onları yaşamışsınız. Buyurun. Mən də bir daha şəhidlərimizi Allah rəhmət eləsin deyirəm. İndi biz 4 nəfər gəlmişik bura, çox gəlməliydik bura. Döyüşən uşaqlarımız çoxdur orada, qardaşlarımız çoxdur orada. Döyüş yüksəkliyimiz həqiqətən də yüksək idi. Yəni, bütün əsgərlərdə, gənc əsgərlərdə, monitorda da baxanda görürük ki, yəni, hamısının cavan yaşdı. Yəni, 21, 22, 23. Yəni, çox gözəl, hər şey yüksək səviyyədə idi. Düşmənin əzmi qırılmışdı. Yəni, Lələtəbə istiqamətində açıq aydın onların qaçmağa, yəni, araz istiqamətində keçməyində, yəni, açıq aydın biz öz gözümüzlə görürdük. Ateşkəs elanından sonra Ermənistanın müəyyən qurumları səfərbərliyi ilə bir yerdə gəldilər, öz meyitlərini axtardılar, tapdıqlarını tapdılar, tapmadıqlarını da tapamadılar. Nəyə görə? Çünki onlar artıq qaçıb İran tərəfə keçmişdilər. Demək olar ki, 30-dan çox hərbi qulluqçuları İrana keçmişdi. İranda, qaçmışdı. Bəli, qaçmışdı. Araz tərəfdən qaçıb keçmişdi. Yəni, onların artıq əzmi qırılmışdı. Bu, yəni, real vəziyyəti bunu qəbul eləmək lazımdır düşmən tərəfindən. Ancaq bizdən şükür Allaha, ölən olmadı. Şəhidimiz oldu, yaralımız oldu, bir də qəhrəmanımız oldu. Ölənimiz olmadı. Yəni, nə mənada fərarimiz, qaçanımız, döyüşdən imtina eləyənimiz olmadı. Yəni, hər şey öz qaydasında döyüş yüksəkliyi ilə də getdi. Bəli, mən istəyərdim ki, Tahir bəy də öz fikrini bildirsin. Tahir bəy, siz orada o zaman haradaydınız, hansı istiqamətdəydiniz? Mən də Rəşad müəllimə Lələtəpə istiqamətində döyüşə girmişdik. Həmin istiqamətdə döyüşürdük. Ayın birindən İkisində kesən gecə düşmən Dozuq Mərcanlı və Horadiz yaşayış məntəqə istiqamətində hücuma keçməyə cəhd göstərdi.
Bizim yuxarı komandanlığımız bu hücumun qarşılanmaq üçün əks həmlə hücumu təşkil edərək bizi hərzan sinyallarla qaldırdı və öz mövqələrimizə yerləşdirildik. Artıq səhər saatlarında demək olar ki, biz üçün ən yüksək zirvə olan Lələtəpə yüksəkliyi bizim nəzarətimiz altındaydı və bizim bayrağımız orada dalğalanırdı. Həmin istiqamətdə mən də üzərimə böyük bir vəzifə tapşırılmışdı. Hadurt istiqamətindən gələn düşmənin zirvə texnikalarını qarşılanmaq idi. Və öz vəzifəmin yəni, öhdəsindən layiqınca gəldim. Səhər saatlarında düşmən zirvə texnikalarla hücuma keçmək istəyir Lələtəpə istiqamətində. Onun düşmənin bütün zirvə texnikalarının kolonunun qarşısını almışdım orada. Bu döyüş bitəndən sonra yəni düşmən tərəfi yenidə cəhdlərdə bulunurdu, elə deyilmi? Bəli, mən sizin bu sualınızı açıqlayacağım. Təbii, icazə olarsa bir yer verdiyiniz sualı mən bir önə gətirim. Siz qəşəb bir sual verdiniz, qeyd edirsiniz. Bu söhbət döyüş şartı yüksəkliklərdən gedir. Siz özü bir şey hərbi terminlərdə əsas strateji obyektlərin və strateji yerlərin qorunması, mühafizəsi yüksəkliklərin ələ keçirilməsidir. Bu, yoldaş başlayan Şükürov da qeyd elədi ki, Lələtəpə istiqamətə gedən döyüşlərdə onların komandirlərinin sözü ayət olub. Və bildiyimiz kimi, biz uzun müddət, yəni Naftalan yaşayış məntəqəsi, Tərtər yaşayış məntəqəsi, Goranboy yaşayış məntəqəsinin rayonları daim düşmən atəşi altında saxlanırdı. Bu nə idi? Yəni, dinc əhalinin qeyd olunduğu bir ala, dinc əhali, Düşmənlə hərbi qulluqçuna döyüş aparmır. Dinc əhali, dinc əhali. Amma düşmənin müdafiəsi və mühafizəsinin olunması üçün hərbiçilər var dövlət tərəfindən. Və biz hərbiçilərin boynuna düşür. Bu həmin yüksəklikdə mən deyə bilərəm ki, Madəqiz istiqamətində olan hakim yüksəkliklər həmin istiqamətə biz hərbiçilərin süzayəti nəticəsində ələ keçirilir. Hal-hazırda elə bir strateji yüksəkliklərdən biri Lələtəpədir və bizdə digər bir çox 7-8 dənə çaymaq olar ki, yüksək hakim nöqtələrdir ki, Tərtər istiqamətə, Goranboy istiqamətində ələ keçirilib ki, düşmənin Madəqiz yolu istiqamətə gələn bütün hərəkəti nəzarət altında saxlanılır. Yəni, kəvələr olar nəzarət bəli, yəni, onlar bundan sonra da hansı bir qəfil, hücum planı cızarsa, hansısa bir şey, bu əvvəlcədən bizə kilometrlərlə qarşıda onun bütün fəaliyyəti nəzarət altındadır. Bizim də nəticə budur ki, hakim yüksəkliyin əsas şərtlərindən biri budur ki, düşmən daim bizim nəzarətimiz altında qalır. Və döyüş gələsin ikinci sualınıza, döyüşdən sonraki düşmənin fəaliyyəti. Əlbəttə ki, hər bir kəs istər-istəməz ki, döyüş zamanı bir yaxalı bir-birindən, yəni istəyir ki, ona cavab versin. Əgər bir adam ki, qorxursa, çəkinirsə, başlayır nə eləməyə? Sağdan, soldan və digər bəli vurmağa. Biz də ki, vuruşa bilmirik. Yəni, ümumiyyətlə, hərbidə də birinci ən pis qorxduğun güc olmalıdır. Əgər o güc tərəf baxırsa ki, mən bunun gücüm çatmayacaq, o gücün əzmin qırırsanıza, digər yerdə səndən qorxur. Bu faktdır. Düşmən də döyüş hərəfəsindən sonra, aprel ayının 4-dündən sonra düzə cəhdləri oldu. Dəfələrlə oldu. Dəfələrlə oldu. Çünki onlar barışa bilmirlər. Bəli, barışa bilmirdilər ki, yəni bu az bir müddət deyil, 20 il. 20 il mühəndis cəhətdən təhkim olmuş, mühəndis cəhətdən, bütün hər bir cəhətdən hazırlanmış bir mövqeyini siz təsəvvür edin. Hər addım düşmən tərəfindən bütün ərazi minə alıb, bəndlər vurulub. Yəni orada nəinki insan faktorunun hərəkəti, texnikanın hərəkəti belə məhdudlaşır. Amma buna baxmayaraq bizim gözəl ixtisasçılar. Tankistlərimiz, mühəndislərimiz, motorçularımız, yəni döyüş tapışığı zamanı bunların mükəmməl peşəkarlığı nəticəsindədir ki, bu həmin 20 il mühəndisin qurduğu qurğuların yarılmasına səbəb oldu. Yəni bunlar həmin o qurğulara saymadı, atlar çıxdılar, getdilər və həmin ərəfədə bizdə təbii ki, öz torpağımızdır, öz vətənimizdə bir vahid suverenliyi bu bərpası üçün hakim yüksəkləri aldıq. Hal-hazırda bizdə deyərik ki, Naftalan da, Goranboy da Tərtər istiqamətində tam mülki şəxsiyyətin qorunma halındadır. Yəni, olan heç bir təhlükəsi yoxdur istiqamətində. Və düşmənin müəyyən bir kəndləri, yəni xüsusən də mən Talış kəndləri demək istəyirəm ki, tam Azərbaycan Silahlı Qüvvələrinin əskərinin
nəzarət altında. Doğrudur Ruslan bəy. Bəzən yəni ki eşidirik, yəni ki bəzən tamaşaçılarımız da elə özümüz də məlumatsız oluruq belə deyək. Bəli. Yəni ki fikirləşirik ki tutalım Rav bəy, deyim Lalə Təpəni əldə eləmişik, yəni bu yüksəkliyi. Amma digərlərin bilmədiyimizə görə düşünürük ki, yəni o qədər də məlumatımız yoxdur. Amma baxın sizin kimi dəyərli insanlar da doğrudan bunu yaşamış, bunu əldə eləmiş insanlar bu məlumatları verəndə daha yaxşı olur. Bayaq da qeyd elədiniz, yəni ki bircə bu ərazilər deyil. Bax indi hal-hazırda Ruslan bəy də qeyd elədi ki, hansı ərazilər azad olunub və hal-hazırda dinc əhali artıq problemsiz rahat yaşaya bilər. Yəni bu az bir məsafədə belə bir yerdə ki, deyək, yəni Ali Baş Komandanın qeyd etdiyi kimi də, yəni bu qeyd olunca Müdafiə Nazirliyinə gedir. 2000 kvadrat kilometr tam nəzarət altındadır. Hmm. Yəni bu az məsafə deyil ki, yəni 4 gün döyüş ərzində bunu əldə edilir. Doğrudur. Yəni bu da tam nəzarət altında olan bizim hərbiçilərimiz gecə və gündüz ayıq və sayıq xidmətlə aparır. Və bu xidmətdən əlavə, yəni biz həmin ərəfədə də cəhfə bölgəsində olmuyor, döyüş hazırlığı ilə məşğul olur. Yəni bunun hərəfi, bunun ictimai siyasadır, mənəvi psixoloji hazırlığı. Birinci növbədə, sual verdiniz qəşə, birinci ən böyük güclü bizim orduda texnika insan faktorudur. İnsan faktoru. İnsan faktoru, onun psixoloji hazırlığıdır. Əgər insan, qeyd edirəm ki, məlumatımız olmasa, insan kör olur. Bəli. Əgər bir texnika bilinmirsə, onu öyrənən kimdir? Hərbiçi. İnsandır. Onu idarə edən kimdir? O da insandır. Əgər insan faktoru, bizim bütün, yəni bizim regionda ermənin ən çox qorxduğu, ən güclü silahımız bizim əskərimizdir. Allah qorusun əskərlərimizi, Allah hər birinizi qorusun da oradan da yenə də deyirəm ki, biz xoşbəxtdir ki, bizim belə hərbiçilərimiz var, bizim belə qardaşlarımız var ki, biz bax bugün belə çiçəklənən Azərbaycanda yaşayırıq və inşallah da oradan da tez bir zamanda torpaqlarımız qaytarılar və biz firavan yaşayarıq, gedərik öz torpaqlarımıza, bütün şənliklərimizi orada eləyərik və əlbəttə ki, inşallah. Və bir məqamı toxunmaq istəyirəm, Rauf bəy. Döyüş zamanı əskərlərin bir-birinə verdikləri sözlər və yəqin ki, andlar da olur. Bu təbii ki, həm də vətən qarşısında verilən sözlər və andlardır. Nə deyərdiniz bu barədə? İstəyərdiniz bu vaxtda danışaq. Bizim gənc əskərlərdə belə bir psixologiya var ki, ancaq öldürmək, irəli hərəkət etməkdə, yəni düzünə. Bunlar da, amma düşmən tərəfində isə, yəni belə bir sözlər verə bilmirlər, bilirlər ki, vəd versələr, onun arxasında dura bilməyəcəklər. Çünki torpaq da onların deyil. Bəli, torpaq da onların deyil, amma biz bilirik ki, torpaq bizimdir, vuruşacaq, şəhid olacaq, şəhid zirvəsindən ucalacaq. Yəni, sabahsız gün bizim valideynlərimiz, övladlarımız fikirləşəcəklər ki, atam, qardaşım bizim şəhid olub, torpağımız uğrunda. Bəs onlar nə fikirləşəcəklər? Yəni, onların elə bir torpağı yoxdur ki, onlar elə bir şey fikirləşsinlər. Siz dediyiniz kimi, bizdə məsələn, Talış kənddən əlavə digər yüksəkliklər var. Onlar məsələn, xəritədə adları getmək yüksəkliklərdir. Yəni, onlar, yəni o düşmənin gələn, qarşıdan gələn onların təminat yollarını və digər yollarını tuta bilir. Yəni, biz bayaqları, bəli, nəzərətdə salırıq. Ruslan mən bayaq dediyi kimi, biz 2000 kvadrat kilometr əraziyə həm nəzərət edir, həm götürmüşük. Yəni, indi məsələn, belə bir şey var, 100 metr əgər almışsansa da, 100 metrdə nəzərət edə bilirsən. Yəni, bu ucu bizə tərəf salır. Yəni, o düşmən ilə bir tapdağı altından həmən əraziyə biz çıxara bilirik. İndi Allahın köməkliyi ilə biz nəyə gözləyirik? Bir dənə döyüş komandasını, idarə komandasını, mən inanıram ki, nəinki bizim öz torpaqlarımız, hətta düşmənin öz adlarında olan torpaqları da biz əllərinə almaq qadirindəyik, ona malikik. Çünki bizim ordumuz həqiqətən bu bəzi nəhəng dövlətlərin orduları kimi həm müasirdir, müasir tipli texnikalarımız var və savadımız həqiqətən artıqdır. Yəni, bunlara görə biz irəliyə gedə bilərik. Həm də bayaq qeyd elədik ki, Ruslan müəllim, insan faktoru, yəni ki, insan ruhu, yəni ki, doğrudan da biz bilirik, həqiqət bizim olduğuna görə, insan həqiqəti biləndə ki, biz bilirik ki, torpaqlarımız bizimdir və biz canımızdan keçsə də biz bilirik ki, nəyə görə keçmişik, torpağımıza görə keçib. Yəni, başqası vuruşanda bilir ki, erməni əskəri bilir ki, o torpaq onun deyil. Ona görə də onun ölümü də elə boş-boşunadır. Buyurun, aha. Hətta biz vuruşanda, mən öz şəxsiyyətimdən bizdə, məsələn, var idi, güllə dəymişdi, kaskada qalmışdı, yəni dəbliqə deyək, başındaydı. Məsələn, bu, yəni ən azından şoka düşə bilərdi və yaxud da ki, qorxa bilərdi, qorxmadan yenidən getdi. Yəni, heç həqiqətən
Yani onu bize demedi. Yani bu müharibə qutarandan sonra yani biz bunları gördük ki, həqiqətən bunların üstlerinde böyle bir şeyler var. Yani bizim elə mərd oğlanlarımız var həqiqətən. Yani ki doğrunu biz de fəxr edirik. Təkcə dişləri fırçalamaq kifayət deyil. Bakteriyalar dildə və diş ətində də qalır. Listerinin unikal formulu bütün ağız boşluğuna təsir edir. Nəfəsin təravətli, dişlərin möhkəm və diş ətinin sağlam olmasına kömək edir. Listerin bütün ağız boşluğuna maksimal təsir. Çox sevindim ki, ilk oğlan uşağıdır. Çünkü atalar həmişə oğlan uşağı doğulanda çok sevinirler. Onun gülləsi sinəsinə də kürəyinə yox. Zengin! Zengin! Güzelmişdi, oxumdu. Milli qəhrəman Çingiz Qurbanovun Çin olan yuxusu bu axşam saat 21:15-də ARB-də. O həm bizə lazım idi, həm də elə vətənə lazım idi o. Vətənə lazım inqilabın yaratdığı və yaşatdığı tarix. Qoy, vətən sağ olsun, vətən qoy, başın həmişə oca tutsun. Vətənin başını ucaldan oğlun düşmən qarşısına çəkdiyi qorxu səddi. Həqiqətən də inqilab düşmənin çəpər oldu. Düşmənə çəpər olub, ölümün ən alisi ilə Tanrıya qovuşan Kapitan İnqilab Quliyev. Evlad etkisinə barışam və barışıram da, ancaq dost etkisinə dözəm. Murat məndən yaxın dostumdur. Bir şəhidin əbədiyyət dastanı 4 aprel. Hə, Frey. Vietnamda itən oğlunu axtaran atanın böyük mübarizəsi. Lənətə gəlmiş qayıt, getmə! O hərbi əsrlərin tək ümidi bizik. Beləliklə biz ora geri qayıdırıq. Heç yerdən cavab ala bilməyən Rados oğlunu tapmaq üçün hər şeyə hazırdır. Hərbi əsrlər oradadır. Hər şallar, biz onları çıxara bilərik. Vietnamda sonuncu dəfə döyüş başlayacaq. Qeyri-adi şücayət hərbi dramı. Bu axşam saat 19:30-da. Mən bir məqamı soruşmaq istəyərdim. Bax, o aprel döyüşündən sonra ilk yığdığınız insan kim idi? Aprel döyüşündən sonra ilk yığdığım insan öz valideynim olub. Valideyniniz. Yani, bəli. Yani, o vaxta qədər mənim haqqımda heç bir məlumat yox ki, mən sağam və yaxud da şəhid olmuşam. Yani, hər bir valideyn istəyirdi ki, öz evladının səsini eşitsin döyüşdən sonra. Yani, mən də o, öz sağ qalmağım bəhsində ona məlumat verim ki, yani, narahat olmasınlar, sıxıntı getirməsinlər. Yəni, neçə gündən sonra məlumat verdiniz siz? Ateşkəs elini alınandan sonra, yani ondan sonra mən əlaqə sağladım. Yani o neçə gün əlaqə yox idi, heç bir məlumat yox idi. Doğrudan da analarımıza Allah can sağlığı versin, qurban olaraq analarımıza. Ananıza bir salam deyək buradan.
Deyin ananın adını. Yeganə xanım. Yeganə xanım, buradan əllərinizdən öpürük. Bütün anaların əllərindən öpürük ki, doğrudan da hansılar ki, doğrudan igid əskər böyüdürlər və bilirlər ki, yəni əskər böyüdürlər və həm də biri var əskərliyə gedib qayıdasan, Ruslan bəy. Bir də var o qalırsan, işləyirsən hərbiçilik, bu artıq bir missiyadır belə deyək. Mən bu amilə toxunmaq istəyirəm. Bir şey sual verdi. Mən ümumiyyətlə bu siz tərbiyə barəsində dediniz. Mənim öz şəxsi fikrim var. Bu tərbiyə ümumiyyətlə bu hərbidə iki sektor. Aha. 18 yaşına kimi verilən tərbiyə. Bu valideynin verdiyi tərbiyəsidir. Və 18 yaşından sonra hərbi xidmətə gələn əskərin bu olur hərbi tərbiyə. Bu hərbi tərbiyə necə verilməlidir? Bu hərbi tərbiyə verilməlidir ki, orada olan yerli komandir çalışmalı ki, lider olmalıdır. Əgər komandir lider ola bilməzsə, çalışmalı ki, öz idmanında, öz danışıq qabiliyyətində, öz danışıq nitqində inandırmalı şəxsiyyəti və o tabiçilər verilən hər bir əskəri öz tərbiyəsinə salmalıdır. Yeganə tərbiyədə, hərbi tərbiyədə. Komandir nümunə olursa bütün şəxsiyyətə, deməli o tərbiyə nümunə doğru tərbiyədir. 18 yaşa kimi verilən hər bir ailədə verilir. Hər bir ailədə bir cür şey. Biri ərköyün böyüyür, biri hansısa bir imtiyazlara məhrumdur və digərə çox şey verir. Amma hərbidə o yeganə bir xətt üzərində gedir. Hərbi tərbiyə. Bu hərbi tərbiyənin nəticəsidir ki, hərbi qolusa biz yoldaşımı qeyd elədiyi kimi və gətirir, çıxardır, örgədilməsində. Əgər lider komandir, lider əskər, lider komandir, kiçik komandirlər tutmuşlar, yuxarı komandaca düzgün mövqeyd etsə, düzgün yol göstərsə, onun da bəhrəsini görür. O tərbiyənin bəhrəsini görür. Doğrudur. Çox vaxtda eşidirik də, yəni ki, əskərliyə yola salan deyirik ki, gedin, əsr kişi məktəbidir. Yəni, ondan sonra doğrudan da insan formalaşır və qayıdırsan, qayıdanda əskərlikdən bəzi görürsən ki, necə dəyişilib? Yəni ki, yəni, ərköyün insan biraz dəyişilir, hər şey səbirli olur, dəyişir. Ulan, bir də qeyd edirsiniz ki, yoldaş qeyd edir ki, bir var əskəri, bir var əskərdən. Bir daha öz sualınıza cavab olaraq mən deyirəm ki, bu nəticəsidir. Əskərliyə gedən şəxsiyyət Rus ordusunda deyirdi ki, 2 ilimi yola verim qayıdım evə. Və bunun nəticəsidir. Azərbaycan gənc bir ordunun, yeni-yeni formalaşan bir ordunun əskəri xidmətə gedir və deyir ki, mən qalıb vətənmə xidmətinə. Bu nəyin nəticəsidir? Bunun nəticəsi ki, dövlət tərəfindən hər bir şey təmin olunur. Qayğı var, diqqət var. Diqqət var. Yəni, onun bütün yəni, mülkidən fərqli olaraq bütün onun təminatları hamısı yerinə getirir. Bütün hər bir cəhətdən, yəni bunun geyimindən tutmuş məvacibinə qədər yəni, yüksək səviyyədə təmin olunur. Düz deyirsiniz, Ruslan bəy, onu doğru qeyd elədiniz ki, məsələn, şəhid olmuş hərbiçilərimizdən bir neçəsində səhv eləmişsiniz, gördüm ki, onlar əslində hərbi qulluqlarını bitirmişdilər, amma özləri öz istəyiklərinlə, öz istəyiklərinlə qalmışdılar. Yəni ki, bu da doğrudan da o içində olan Rauf bəy, vətənə olan sevgisindəndir. Məsələn, siz yaralanmışdınız, Rauf bəy. Yəni, ağır mıydı yaralarınız? Onun haqqında istəyər, biraz danışaq. Bəli, ağır idi. Şükür, indi hal-hazırda normalam, xidmətimi davam etdirirəm. Yenə də döyüş bölgəsində xidmətimi və yaxud da digər yerlərdə xidmətimi davam etdirmək üçün hazıram. Doğrudan da dövlətimizin qayğısı çox oldu. Çünki elə əskərlərimiz, hərbiçilərimiz oldu ki, onlar hətta başqa ölkələrdə göndərildi müalicəyə. Bəli. Oldu, yəni ki, biz müşahidə elədik, yəni ki, bu bir dövlətin öz əskərinə, öz insanına olan bir münasibətidir, elə deyilmi? Bəli, bəli. Buyurun, Rauf bəy. Ən əsası da, onu deyə bilərəm ki, bəlkə dünya tarixinə düşdü. Bizim hərbi hospitalımız, çünki kim həkim əlinə düşdüsə də, yəni o sağ qaldı. Çox şükür. Yəni həqiqətən bizim həkimlərə də halal olsun, çox sağ olsunlar. Onlar da demək lazımdır, vurğulamaq lazımdır. Onlar da bizdənlə bərabər vuruşdular. Biz silahla vuruşduq, onlar məsələn yaralıların üzərində vuruşdular. Yəni onlara da öz minnətdarlığımızı bildirmək istəyirik. Əlbəttə ki, Allah qorusun əskərlərimizi, hərbiçilərimizi, ümumiyyətlə xalqımızı. Və bir daha qayıtmaq istəyirəm o məqama ki, yəni bəlkə hansı tamaşaçılar indi bizə baxırlar. Ermənilərin, erməni döyüşçülərin belə deyək, yəni qoyub getdiyi həm texnikalardan, həm yəni ki, çəkim məqamlarda onlar şəhidlərini də qoyurlar. Yəni bir daha o məqamlar toxunmaq istəyir, amma bizimkilərin hər zaman üstünlüyü. Üstünlüyümüz bəli, onda idi ki, igidliyimizdir. İgidliyimiz, həm igidliyimiz o idi ki, vuruşurduq.
Düzdür, müharibə elə bir şeydir ki, itkisiz müharibə ola bilməz. Hı. Yaralısız müharibə ola bilməz. İndi bizim yitliyimiz oydu, vuruşurduq. Şəhidimizi arxadan gələn ikinci eşan, onlar götürürdülər, aparırdılar, yəni necə lazımdır. Yəni düşmən məsələn var indi bəzi məqamlar internetə qoyublar, öz şəhidlərini yığırlar, məsələn 10-15 nəfər bir maşın arxasında atır. Yəni pis vəziyyətdə aparır, amma bizdə məsələn bir maşına, bir şəhidimizə bir maşından götürülmüşdür. Yəni belə bir şeylərimizə, yəni bu hamısında nə ehtiramda olan hörmətdir. Bəli, həm hörmətdən irəli gəlir, həm bizim texnikamızın çox olmasından irəli gəlir və hərbi olan sayğı və şəhidlərimizə olan sayğı yəni göstərilir, yəni göz qabağındadır. Bəli, həm də Rauf bəy, bu sayğını görən hərbiçi əlbəttə ki, bu vətən üçün canına keçməyə hazır olar. Təbii ki, yəni hər hansı hərbiçiyə, hərbi qulluqçuya hörmət qoyulursa da, sayğı göstərilirsə də o canını verməyə belə hazırdır. Yəni o da şükür Allaha ki, bizim ordumuzda var. Və mən istəyərdim ki, Tahir bəyin, Rəşad bəydən soruşum. Tahir bəy, Rəşad bəy, yəqin ki, yaralı dostlarınız, şəhid olan dostlarınız oldu. Bəli. Yəni ki, bəs bax ailələrinə, bax yəqin ki, tanıyırsız ailələrini, yəni ola tanıyırsız yəqin ki, elə deyilmi? Və onlarla münasibətiniz varmı? Yəni fikri yəqin ki, soruşurlar ki, mənim oğlum necə vuruşurdu, necə oğul idi, necə hərbiçi idi. Olurmu elə? Əlbəttə ki, olar. Yaralılarla əlaqəmiz var. Yəni hamısı ilə, yəni eləsi var ki, çox müəyyən, çox demək olar ki, sağlamlığını itib, onu ordu sıralarından uzaqlaşdırıblar. Yəni layiqli şəkildə dövlət ona müəyyən vəsaitlər ayırıb, müəyyən vəsaitlərlə təmin edib. Bütün bayramlarda dövlətimiz onu yadına salır, müəyyən qrup gedir onun yanına, gəlir. Amma qaldı şəhid, məsələn, elə şəhid anası var idi ki, deyir ki, mənim arzum idi, oğlum şəhid olsun. Ozu məktəbdə müəllim idi, hətta köhnədən yazdığı bir dəftər var idi, onu da göstərdi bizə ki, həqiqətən olanı deyirəm. Yəni ki, mənim bir arzum idi ki, oğlum şəhid olsun. Torpaq. Və deyir, bunu deyir, fəxirdir ki, deyir, mən deyir, şəhid anasıyam bu günləri. Bəli, o da fəxir edənlər də oldu. Özü bayrağı, ananın bayrağı özü götürdü. Yəni bu nə dərəcədə, yəni görün, vətənpərvərdir ki, bu valideyn. Yəni hər ana bunu edə bilməzdi, mən deyərdim. Yəni ana özü, bugün bizim əsgərlərimizin anaları, döyüşçülərimizin anaları buna hazırdırlar. Siz şəhidi yəni qəbul edir düzgün qaydada, özü bayrağını götürür və arzu edir ki, mənim oğlum şəhid olsun. Şəhidlik zirvəsi gözəl zirvədir. Doğrudur, bütün şəhidlərimizə ruh şad olsun. Və mən istəyirəm ki, Tahir bəy, əlbəttə ki, məsələn, çox vaxtı görür ki, artıq həyat yoldaşları, yəni ki, artıq ailə quranda Ruslan bəy, artıq hazırlayırlar həyat yoldaşlarını ki, mən sabah şəhid ola bilərəm. Yəni ki, sən buna hər bir zaman hazır ol. Və yəni ki, ailə quran bir insan da artıq bilməlidir ki, mən igidə gedirəm, mən əskərə gedirəm, mən hərbiçiyə gedirəm və hər zaman hər bir şey hazırlıqlı olmalıdır, elə deyilmi? Bəli. Yəni ki, eyni zamanda analar da, həyat yoldaşları da əskərlərimizlə, hərbiçilərimizlə eyni, belə deyək, döyüşürlər. Onların məsuliyyəti hərbiçilərin iki qat çoxdur. İki qat çoxdur, doğrudur. Bəli. Və həm evdə hər şey yaxşı olmalıdır. Bəli. Və bu məqamda əlbəttə ki, çox danışa bilərdik. Amma doğrudan çox sağ olun, çox minnətdaram ki, bugün bizimlə bərabər oldunuz. Bax, bugün də gəldiniz, tamaşaçılarımız, ümumiyyətlə, xalqımız heç bir zaman, heç bir günü unutmur. Amma aprel ayını, bu günləri ümumiyyətlə, xüsusi bir vurğulamaq istəyərim. Çünki doğrudan da bir daha sübut olduq illər keçəndən sonra ki, biz hər bir gün bunu gözləyirik və biz necə güclü bir xalqıq. Sadəcə bir şey soruşmaq istəyirəm, Ruslan bəy. Bax, hal-hazırda hərbiçilərimizin döyüş ruhu necədir? Əskərlərimizin. Döyüş olsa yüksək səviyyədə. Mən bir şeydə qeyd eləmək istəyirəm, qəşəb bir sözü. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan belə bir çıxış elədi, deyir ki, aprel döyüşləri bizə nə verdi? Aprel döyüşləri bizə dövlətimizin və ordumuzun güclüyünü sübut elədi. Xalqımızın birliyini bütün dünyaya sübut elədi ki, biz kimiz? Və bütün regionda olan övlətlərə, hamısını bizcə Azərbaycan ordusu gücü qüdrəti nəyərə aldı. Aprel döyüşləri bizə bunu verdi. Doğru, Ustan bəy. Rauf bəy, siz necə fikirləşirsiniz? Həqiqətən bu döyüşlərdə həm ordunun, həm millətimizin ruhu yüksəldi və digər dövlətlər arasında
yana necə deyirlər, reytinga mı deyim, necə belə bir şey ki, həqiqətən də o türkülərin bir sözü var idi. 26 yatmış aslan oyandı və öz sübutunu yerinə yetirdi. Yəni həqiqətən də çox millət arasında vətənpərvərlik yarandı, hərbiyə qarşı, hərbiçilərə qarşı, əskərlərimizə qarşı. Allah onların hamısını canını sağ eləsin. Amin. Allah hər birinizi canını sağ eləsin. Çox sağ minnətdarım gəldiyinizə görə. Çox sağ olun. Rəşad bəy, Tahir bəy, Rauf bəy, Ruslan bəy, çox minnətdarım. Siz oradasınız deyə biz rahatıq, arxayıq, işləyə bilirik. Analarımız, bacılarımız, hər birimiz Azərbaycanın hər bir xalqın nümayəndəsi. Çox sağ olun. İnşallah yenidən görüşmək ümidilə. Sizinlə sağollaşırıq. Sağ olun. Biz də fürsətdən istifadə edib sizə və bütün kanalın rəhbərliyinə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, hər zaman bizi işimizə çıxardı. Bütün Azərbaycan ordusunun əskərinin nə qüvvə, nə gözə malik olduğunu bildirdirsiniz. Və bir də onu qeyd edirəm ki, hər dövrün öz mübarizi var. Mübariz mübarizini söhbət sübut elədi. Və mən bugün əminliklə deyirəm ki, Azərbaycan silahlı qüvvələrinin hər bir əskəri mübarizdir. Doğrudur, doğrudur. Çox sağ olun. Çox sağ olun. Və inşallah qələbələrlə bu studiyada sizi gözləyirik. Çox sağ olun. Qısa arada sonra tamaşaçılarımız yenidən sizinlə bərabər olacaq. Diqqətiniz bizdə olsun. Yəqin bizimlə razılaşarsınız ki, müharibənin ağrılarını həm daha çox valideynlər və qadınlar yaşayır. Analar, atalar, bacılar, sevgililər və ən nəhayət həyat yoldaşları. Onların itkilərinin sərhədini müəyyən etmək təbii ki, mümkün deyil. Onlar yəqin ki, həm də yer üzünün ən mətanətli, ən qürurlu insanlarıdır. Çünki vətən naminə şəhid gedənlərin əzizləridir. Bugün biz də elə həmin mətanətli insanlarla söhbət edəcəyik, həm söhbət olacaq və studiyamızın qonaqları dəyərli insanlardır. Hər birinizi xoş gəlmişsiniz. Əziz Fidan balam, xoş gəlmişsən. Mənim əzizim. Və mən istəyərdim ki, studiyamızın qonaqlarını təqdim edeyim, əziz tamaşaçılarımı sizə. Milli qəhrəman Samit İmanovun həyat yoldaşı Badam İmanova. Xoş gəlmişsiniz. Şəhid Təbriz Musazadənin anası Tovuz Musazadə. Xoş gəlmişsiniz. Şəhid Əbubəkir İsmayılovun atası Vüqar İsmayılov və Şəhid Urfan Vəlizadənin yoldaşı Könül Vəlizadə. Hər biriniz xoş gəlmişsiniz. Əlbəttə ki, bugün aprel döyüşlərindən artıq il dönümüdür. Doğrudan da bu haqda danışmaq çox çətindir, amma çox qürurludur. Əlbəttə ki, acınız hər birimizin acısıdır, əziz analar, əziz atalar. Amma biz bu gözəl gün haqqında danışmalıyıq, çünki bu qürur günümüzdür. Elə deyilmi? Mən istəyərdim ki, elə sizdən başlayaq, Vüqar bəy. Bax, xatırlayaq əlbəttə ki, danışaq Əbubəkir haqqında. Necə bir övladıydı? Misilsiz. Təsəvvürümə gətirə bilmərəm ki, bundan sonra elə bir övladım ola bilər. Heç cürə təsəvvürümə gətirə bilmərəm. Həqiqətən də adına layiq, nəslə layiq. Mən ilk növbədə onu demək istəyirəm ki, bizim nəsil kitabımızın sərlövhəsidir. Maşallah. Bəli. O qədər. O qədər. Və davam edəcək. İstehlakçıların 66%-i hesab edir ki, şokolad ləkəsi çətin təmizlənir. Xüsusilə soyuq suda yuyanda. Buna görə də biz Cold Zim formullu yeni persil yaratdıq. O, ən çətin gedən ləkələri əla təmizləyir. Mükəmməl persilin ən yaxşı formulu. Keyfiyyətdə Alman standartı. Sahibkarların nəzərinə. 10 aprel-10 may tarixlərində Bakıda ilk şopping festivalı keçiriləcək. Bu fürsəti qaçırmayın. Şopping festivalının iştirakçısı olub, biznesinizi inkişaf etdirin. İştirakçı statusu sizə bir sıra xüsusi üstünlüklər qazandıracaq. Məhsul və xidmətlərinizi təqdim etmək. Alıcılar tərəfindən festivalın iştirakçısı kimi tanınmaq. Təkcə xaricilər üçün deyil, həm də yerli əhali üçün nəzərdə tutulan əlavə dəyər vergisinin qaytarılma proqramına qoşulmaq və bu üstünlükdən faydalanaraq satışları artırmaq, rəqabətdə öndə olmaq. Kütləvi informasiya vasitələrində, mediada, xüsusilə də sosial şəbəkə və kanallarda gündəmdə olmaq. Festivalın xüsusi brendinq nişanlarına faydalanmaq. Çoxsaylı həvəsləndirici proqramlarda iştirak etmək. Üstəlik, ilk festivalın iştirakçısı kimi növbəti festivallarda eksklüziv üstünlüklər əldə edə bilmək.
Festivalın iştirakçısı statusunu almaq üçün yazılı ərizə və ya www.bakushopfest.com saytına daxil olub elektron ərizə ilə qeydiyyatdan keçin. Tələsin, qeydiyyat yalnız aprelin 5-inə dək aparılır. Mən diş pərsiyəm. Sənin gözəl təbəssümün var. Amma damağın bəzən iltihablanır və səni narahat edir. Amma mən dişlərimi hər gün təmizləyirəm. Dərman preparatı olan Metrogil Dentageli iltihabı azaltmağa və gözəl təbəssümü qorumağa kömək edə bilər. Çox cazibədarsan. Metrogil Denta. Damaqlarınızı vaxtında müalicə edin. Əsas xəbərlərini ARB-dən izləyənlər, martın 27-sindən etibarən xəbər saatımız dəyişir. Bundan sonra ARB xəbərin əsas buraxılışı saat 19-da efirdə olacaq. Dəyişən sadəcə vaxtdır. ARB xəbər öhdəsinə götürdüyü xəbər yükünü dəqiq və operativ çatdırmağa davam edəcək. Həmi bizə lazım idi, həmi də elə vətənə lazım idi elə oğul. Vətənə lazım inqilabın yaratdığı və yaşatdığı tarix. Qoy vətən sağ olsun, vətən qoy, başın həmiş olca tutsun. Vətənin başını ucaldan oğlun düşmən qarşısına çəkdiyi qorxu səddi. Həqiqətən də inqilab düşməni çəpər oldu. Düşmənə çəpər olub, ölümün ən alisi ilə Tanrıya qovuşan Kapitan İnqilab Quliyev. Evlad etkisiyle barışam və barışıram da. Ancaq dost etkisinə dözəmdir. İnqilab mənimlə yaxın dostumdur. Bir şəhidin əbədiyyət dastanı 4 aprel. Qalibiyyətini qoruyur. Bu qalibiyyətin adı isə şəhid olur. Tarix kitabının səhifəsi digərlərinə bənzəməz. Hər açılan səhifə uzun bir zaman böyük güc istər insan oğlundan. Elə buna görə də 100 illikləri, 1000 illikləri, bəlkə də sonsuzluğu özündə yaşadar bu səhifə və yalnız zamanı gəldiyində oxumağa açılar. Açılan hər qurulu səhifədə isə yalnız sizin kimi ucalar, müqəddəslər qalar. Yalnız siz. Muradlar, Urfanlar, Təbrizlər,
Samitlər, Əbu Bəkirlər, Raquflar və yüzlərlə sizin kimi məğlub edilməzlər. Siz bu məmləkətin ən dəyərliləri, ən uca zirvəsisiniz. Minaçı xanım, təşəkkür edirəm mənim istəyirəm bu gözəl sujetə görə. Tovuz xanım, Allah balanıza rəhmət eləsin, ruhu şad olsun. Belə igid oğul böyütməyinizdə, böyütdəyinizə görə sizin qarşınıza baş əyirik. Sağ olun. Doğrudan da, əlbəttə ki, bir ana kimi övladınızı itirmişsiniz, amma o vətən uğrunda həyatından keçib. Tovuz xanım, istəyirdik ki, bax, xatırlayaq Təbrizi. Necə bir övladıydı? Təbriz, vallahi çox qürurlu, düzgün, saf. Bu 35 il yaşadı, amma bir dəfə bizim başımızı aşağı eləmədi. Həməşə mənim dilimi uzun elədi, başımı uca elədi. Təmiz, qoçaq, qürurlu. Qürurlu. Vallahi. Toz xanım, bəs özü seçmişdimi bu peşəni? Özü istəyirdi hərbiçi olmaq? Özü istədi. Özü seçdi, amma mən onun arxasında durdum. Dayandısa. Ana bala ikimiz belə bil ki, hərbiçi olduq 20 il. Belə bil, hərbiçi oldu. Mən onun dalında dayaq durdum, amma mənim dalında durdum. Bir dənə oğlu idi. Bir övladınız. Amma yəni, belə bir şey işlemişəm ki, Toz xan, Təbriz deyərmiş ki, zabitəmsə döyüşdə həlak olmalıyam. Deyirmiş. Deyirdim. Birdən bir cavan qohumumuz ölmüşdü, gəldim, deyirəm, amma ölsün neyinə. Ölüm yaxşı şeydir, amma fəxrindən öləsən, haradasa şəhid öləsən, hər kəs şəhid ola bilməyir. Yəni ki, Təbriz bunu hazırlıqlıydı, yəni hazırlayırdı ki, yəni mən hər bir şeyim, hər bir şey ola bilər. Hər bir şey ola bilər, deyirdim. Deyirdim, getmə, valla, elə öz ana kimi deyirdim, qorxurdum. Bahar beşində deyirdim, çıx da, uçuşlarını dayandır da, uçma. Deyirdi, amma 20 ildən arxamda durmuşsan, mən, sən deyəsən, qorxursan, qorxma. Mən heç vaxt deyirdi, dayandırmaram, gedir, irəli. Hey, elə deyirdi, irəli. Heç iş yoldaşlar da deyirdi ki, heç qorxmurdu, heç nədən qorxmurdu. Elə indi baxıram, həm fəxr eləyirəm, həm ağlayıram ki, gör ölümün gözünə, sinə baxa-baxaya ölmə getdi ki, mən buraya ölmə gedirəm. Heç bizi də vətənə qurban elədi, torpağa, vətənə, iki balasını, qoca, xəstə atasını, mən. İki balası var. İki oğlu var. İki oğlu var. Bir Tayfun Onur, birinin 12 yaşı olur, birinin 9. 9 yaşı. Yəni, əlbəttə ki, yəqin ki, onlar da vətənpərvərli ruhunda böyüdüb, hə, Toğuz xanım? Onur deyir, mən də deyir, hərbiçi olacağım mənə. Övladları deyir. Deyir, mən üstə oxumayacağım, hərbiçi olacağım. Yəni ki, qurur duyurlar ataları ilə, əlbəttə ki. Gəlir, evdə düzəltmişəm, otaq düzəltmişəm, baxılır. Deyir, aynən, atam belə vuruşdu, belə oldu, elə oldu. Hər şey bir-bir şəkilə baxa-baxa danışırlar özlərim. Qurur hissi duyurlar, əlbəttə ki. Onlar da fəxr edirlər, deyirlər. Bəli, davam eləyəcək. Könlü xanım, siz də xoş gəlmişsiniz. Çox sağ olun. Və belə bir igidin həyat yolu doğru olmaq və doğrudan böyük bir şərəfdir. Ruhu şad olsun. İstəyərdim ki, Gönül xanım, bax, biraz danışaq həyat yoldaşınızı, Urfandan biraz danışaq. Urfan mənim sinif yoldaşım olub. Sinif yoldaşınız. Bəli. Mən özüm Türkmənistandan Adana olub, orada böyümüşəm. Sonra sonuncu 2 il, 10-11-i. Mən gəldim, köçdüm, biz köçdük Bakıya. Düşdük Urfandan bir sinifə, 2 il bir yerdə oxuduq. Sinif yoldaşı kimi çox yaxşı yoldaşı olubdur orada. Sinif onu yaman çox istəyirdi, uşaqlarımız, müəllimlərimiz. Hamı çox istəyirdi. Yaxşı oxuyurdu, belə tarixi, fizikanı, həndəsəni çox yaxşı bilirdi. Çox savadlı olan idi. Sonra o 95-ci ildə qəbul oldu məktəbdə. O istəyirdi həkim olsun. Həkim ataları olmadı. Arzulayırmış ki, o həkim olsun. Özü də istəyirdi. Amma müəyyən səbəblərə görə alınmadı işini verəndə, imtihanlara gedə bilmədi. Gedə bilmədi. Ondan sonra verdi işini... Hərbi akademiyaya. Hə, amma Türkiyə. Türkiyə. Qəbul oldu Türkiyə Hava Harbi Okuluna. Orada 5 il oxudu. 2000-ci ildə sonra təyinatını aldı Kürdəmirə.
Ama qırıcılarda uçmalıydı da, uçurdu. Sonra biz 8 ildən sonra Urfanla rastlaşdıq. Həyat bizi qarşılaşdırdı. Urfanla ailə qurduq. Ailə qurmamışdan qabaq Urfan təyinatını aldı qalıya, vertolyota. Yəni ki, o istəmirdi ki, məni aparsın Kürdəmirə, mən orada əziyyət çəkim. Deyirdi ki, biraz çətin olur belə hərbi işlər. Deyirdi, sən orada yaşaya bilməzsən. Dedi, mən istəmirəm, sən orada yaşayasan. Təyinatını aldı qalıya və çox gözəl o vertolyotu necə idarə eləməyi gözəlliklə yaxşı belə örgəndi. Ondan sonra da biz evləndik Urfanla. 2-3